İran növbəti dəfə Azərbaycana qarşı təxribatı əl atıb. Bu dəfə SEPA Naxçıvanla sərhəddə silah sursat yığmağa başlayıb. Bu barədə bir qədər sonra dəyərli tamaşaçılarımız saatın tamamında xəbərlərin 17 buraxılışında xoş gördük hər birinizi. Studiyada Jalə Ədilovadır. Əvvəlcə anonslara diqqət edək, daha sonra təfərrüatı ilə. İrandan Azərbaycana qarşı növbəti təxribat. SEPA Naxçıvanla sərhəddə silah sursat yığır. Bakı metrosunda sərnişin dəmir yolu reilsinə düşdü. Qatarların hərəkəti gecikdi. Sürücülərin diqqətinə, Neftçilər prospekti və Zərfə Əliyevə küçəsi nəqliyyatın hərəkəti üçün bağlandı. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı təqdim edirik. Dəyərli tamaşaçılarımız son dəqiqə xəbəri diqqətinizə çatdırırıq. Belə ki, son günlər Ermənistandan sülh məramlıların müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri üçün canlı qüvvə, silah, sursat, mina, eləcə də digər hərbi təyinatlı vasitələrin daşınması intensivləşib. Bu daşımalar xüsusilə gecə vaxtı və dumanlı hava şəraitindən istifadə etməklə həyata keçirilir. Müdafiə Nazirliyinin yaydığı məlumata görə qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən bəzi dağlıq və torpaq ərazilərdən keçməklə bir neçə marşrut üzrə yeni yolların çəkilməsi, həmçinin köhnə cığıranın genişləndirilməsi üzrə işlər həyata keçirilir. Azərbaycan tərəfinin çoxsaylı müraciətlərinə və bu xüsusda aparılan müzakirələrə baxmayaraq, silah, sursat və digər hərbi təyinatlı vasitələrin daşınmasının qarşısının alınması üçün bugünə dək heç bir zəruri tədbir görülməyib. Yaranmış vəziyyət nəzərə alınaraq, Laçın yolunun şimalındakı torpaq yollarından qeyri-qanuni fəaliyyətlər üçün istifadənin, eləcə də Ermənistan tərəfindən silah-sursat daşınmaqla vəziyyətin gərginləşməsinin və potensial təxribatların törədilməsinin qarşısının alınması məqsədilə Azərbaycan ordusunun bölmələri tərəfindən lokal zəruri nəzarət tədbirləri həyata keçirilib. Dəyərli tamaşaçılarımız, buraxılışımızı davam edirik. Hər zaman Azərbaycanı özünə təhdid bilən İran yenə təxribatçı əməllərdən əl çəkmir. Bu dəfə SEPAH-ın Naxçıvanla sərhəddə silah-sursat cəmləşdiyi üzə çıxıb. Artıq onların yeri də müəyyən olunub. SEPAH-ın Azərbaycanla sərhəddə cəmləşdirdiyi silah-sursat və canlı qüvvənin yerləri müəyyən edilib. Bu barədə Telegram kanallarında məlumat yayılıb. Məlumatda İranın Qərbi Azərbaycan əyalətinin Naxçıvan Muxtar Respublikası yaxınlığında yerləşən Poldəşt şəhərinə yığılan silah-sursatın və əskərlərin yeni görüntüləri də yer alıb. SEPAH Cyberi Telegram kanalı isə yazır ki, SEPAH rəhbərliyi Naxçıvanla dövlət sərhədi yaxınlığında hərbi təlimlər keçirməyə hazırlaşır. Laçın Xankəndi yolunda keçirilən ekoloji aksiyanın artıq 104-cü gününü yaşayırıq. Ekofəallarımız yorulmadan, usanmadan Azərbaycan xalqının haqq səsinə çevriliblər. Bəli, ermənilər hər nə qədər bu aksiyanın məqsədini başqa cür təqdim etməyə çalışsa da, etirazların başladığı ilk gündən etibarən ərazi humanitar keçidlər üçün daim açıq vəziyyətdə olub. Bugün də səhər saatlarından etibarən yoldan Rusiya sülh məramlarına məxsus ümumilikdə 50 nəqliyyat vasitəsi istər Laçın, istərsə də Xankəndi istiqamətində sərbəst şəkildə hərəkət edib. Thank you.
Ermənistan hələ də 44 günlük məğlubiyyətdən sonra günahkar axtarmaqda davam edir. Başnazir Nikol Paşinyanın bir müddət öncə ondan əvvəlki hakimiyyəti günahlandırmasına sabiq dövlət başçısı Ser Sarkisyan sərt cavab verib. Təfərrüat izləyək. Ermənistanın indiki hakimiyyətinin gücü onun həyatsızlığındadır. Bunu Ermənistanın sabiq prezidenti Ser Sarkisyan, başnazir Nikol Paşinyanın özündən əvvəlki hakimiyyətin ölkəni müdafiə etmək üçün kifayət qədər silah-sursat almaması barədə ittihamına cavab olaraq deyib. Əlbəttə, bu açıq-aşkar yalandır və deməliyəm ki, Ermənistanın indiki hakimiyyətinin gücü onun həyasızlığındadır. Onlar başqasının gözünün içinə baxa və utanmadan yalan danışa bilərlər. Döyüş hazırlığı istiqamətində biz Ermənistan Respublikasının hazırki hökumətinin bu iki ildə əldə etdiyi silah-sursatdan çox xərcləmişik. Onlar nə alıblar? Heç bir faydası olmayan 3 təyyarə. Dəyərini itirmiş onlarla köhnə OSA AKE, daha nələr? Qoy desinlər. Ex-prezidentin sözlərinə görə, o zaman yüzlərlə müasir hava hücumundan müdafiə sistemi, on minlərlə iri çarplı sursat alınıb. Keçmiş dövlət başçısı əlavə edib ki, yalnız bir odlu silah 100 milyon dollardan artıq qiymət alınıb. Rusiya ordusu iddia edir ki, Baxmut şəhəri onların nəzarəti altındadır. Ancaq ötən günlərdə Ukrayna prezidentinin bu şəhərə səfər etməsi və oradakı əsgərlərlə görüşməsi bu xəbərləri şübhə altına qoyub. Əslində, şəhərdə vəziyyət necədir? Bütün bunları Baku TV-nin Şərqi Avropa Bürosunun xüsusi reportajından biləcəyik. Artıq yarım ildir ki, Rusiya ordusunu mühasirəyə almaqla zəbt etmək istədiyi, müharibənin strateji düyün nöqtəsinə çevrilən Ukraynanın Donetsk vilayətinin Baxmut şəhəri yenidən gündəm olub. Bu günlərdə Ukrayna prezidenti Volodimir Zelenskinin Baxmut müdafiəçiləri ilə görüşü son vaxtlar bir sıra kütləvi informasiya vasitələrinin, o cümlədən şəhəri zəbt etməyə çalışan Rusiyanın Wagner muzlu qrupunun Baxmutu mühasirəyə almaq xəbərlərini alt-üst etdi. Baku TV-nin Şərqi Avropa Bürosu şəhərin hazırki durumunu yerli mənbələrdən araşdırmağa çalışıb. Ukrayna ordusu düşmənin Baxmut istiqamətində irəlləməsinin qarşısını alıb. Gündəlik olaraq onlar ciddi itki verirlər. Məsələn, ötən gün 100-ə qədər ölü və yaralıları vardısa, bugün bu rəqəm 200-ü keçib. Bu itkilər onları dayandırıb. Baxmut ərazisinə biz özümüz nəzarət edirik. Şəhərə giriş və təminatı da bacarırıq. Ərzaqları çatdıra bilirik. Girib yaralılarımızı götürürük. Bizim Baxmuta nəzarəti saxlamağımızı prezident Zelenskinin ora səfəri də göstərdi. Baxmut tab gətirə bildi. Şəhər mübarizəni gücləndirir. Hətta ətrafındakı əraziləri də azad edəcəyik. Baxmut istiqaməti cəbhə xəttində ən qaynar nöqtə olaraq qalır. Bu vəziyyət ötən ilin dekabr ayından bəri davam edir. Düşmən əsas diqqəti bizi hər tərəfdən əhatəyə almağa yönəldib. Düşmən texnika və şəxsi heyətindəki itkilərə fikir vermədən hücumları davam etdirir. Burada əsas qüvvə Wagner hərbi şirkətinin muzlularıdır. Daha doğrusu, onun qalıqlarıdır. Ukrayna quru qoşunları komandanı general Aleksandr Sırskinin də dediyi kimi, Wagner İşçilərin nəfəsi kəsilmək üzrədir. Ən qısa zamanda müdafiə qüvvələri bu istiqamətdə hücuma keçə bilər. Düşmənin çox dərinə getməsi, mövqe döyüşlərinə aludə olması onun özü üçün problem ola bilər. Nəticədə tələyə düşər. Baxmut istiqamətində düşmən fəal şəkildə aviasiyadan istifadə edir. Ukrayna hərbi hava qüvvələri onlara qarşı mübarizə aparır. Eyni zamanda düşmən bu istiqamətdə daha çox atəş açır. Artilleriyasını oraya cəmləyib. Baxmutda artıq bir neçə həftədir şəhər döyüşləri gedir. Şəhərin mərkəzinə nəzarəti ələ keçirdiyini açıqlayan düşmən bura heç yaxınlaşa bilməyib. Döyüşlər əsasən Baxmut şəhərinin kənarlarında gedir. Şəhərin mərkəzi və böyük hissəsi Ukrayna müdafiə qüvvələri tərəfindən etibarlı şəkildə qorunur. Qeyd edək ki, martın 24-də Baxmut ətrafında döyüşlər yenidən gərginləşib. Amerika Birləşmiş Ştatlarının Pensilvaniya ştatında şokolad fabrikində güclü partlayış və yanğın baş verib. Hadisə nəticəsində ölən və xəsarət alanlar, hətta itkin düşənlər də var. Hadisənin anban görüntüləri sosial mediada yayılıb. Amerika Birləşmiş Ştatlarının Pensilvaniya ştatının West Reading şəhərindəki R.M. Palmer Company şirkətinin şokolad fabrikində güclü partlayış baş verib.
Hadisə Anbaan yerli televiziya kanalının müşahidə kamerası tərəfindən qeydə alınıb. Partlayışdan sonra güclü yanğın baş verib. Məlumata görə azı 2 nəfər ölüb, daha 9 nəfər itkin düşüb. Zavodun binasının uçduğu, qonşu binaya da ziyan dəydiyi qeyd edilir. Yerli media çoxlu yaralıların olduğunu bildirir, amma dəqiq rəqəm açıqlanmayıb. West Reading xəstəxanasından bildirilib ki, hadisə nəticəsində yaralanan 8 nəfər bu səhiyyə müəssisəsinə yerləşdirilib. Buraxılışımız davam edir. Bakı metropolitenində sərnişinlərdən biri stansiya yoluna düşüb. Nəticədə xəsarət alan vətəndaşa ilkin tibbi yardım göstərilib. Hadisə ilə bağlı qatarların hərəkətində 10 dəqiqəlik gecikmə də yaranıb. Metronun Memar Əcəmi stansiyasında sərnişinlərdən biri stansiya yoluna düşüb. Bu barədə Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyəti məlumat yayıb. Bir sərnişin Memar Əcəmi stansiyasının yoluna düşüb, həmin an stansiyaya daxil olan qatarın maşinisti çevik reaksiya verərək qatarı saxlayıb. Metropoliten təlimat tələblərinə uyğun olaraq sərnişin stansiya yolundan çıxarılıb və ona ilkin yardım göstərilib. Sərnişinin ayağından zədə aldığı məlum olub. Təbii ki, təcili tibbi yardım da vaxtında dəvət edilib və sərnişinə müvafiq tibbi yardım da göstərilib. Baş vermiş hadisə nəticəsində metropolitenin yaşıl xəttində intervaldan əlavə 10 dəqiqə yubanma yaranıb. Qurum rəsmisi həmçinin bildirib ki, artıq interval problemi aradan qaldırılıb və qatarlar normal qrafik üzrə hərəkət edir. Gəncədə obyektdə baş verən yanğın zamanı sahibkara küllü miqdarda ziyan dəyib. Obyekt sahibi isə hadisənin qəsdən törədildiyini iddia edir. Gəncədə yanğın baş verib. Şəhərin Natıvan qəsəbəsində qeydə alınan hadisə zamanı İlham Həsənova məxsus. Ümumi sahəsi 112 kvadrat metr olan kənd təsərrüfatı məhsullarının satışı mağazası yanıb. Əraziyə dərhal Fövqəladə Hallar Nazirliyinin Gəncə və Samux Dövlət Yanğına Mühafizə Xidmətinin yanğın söndürənləri cəlb olunub. Hadisə nəticəsində mağazanın 36 kvadrat metr sahədə yanar konstruksiyaları, eləcə də içərisindəki 1500 kiloqramlıq məhsul yanıb. Yanğın söndürülüb, tikilinin qalan hissəsi yanğından mühafizə olunub. Hadisənin səbəbləri hələlik məlum deyil. Obyekt sahibi İlham Həsənov isə iddia edir ki, mağaza qəsdən yandırılıb. Necə oldu, nə eşitdiniz? Bax, nə yanıb? Zəng elədilər, şey yanıbdır. Nə yanıbdır səsən? Obyekt yanıb. Yanan nə məhsul idi? Yem, un, arpa, buğda. Təxminən nə qədər ziyan dəyib sizə? 20.000 manat. İddiyiniz ki, bax, səhv bu şəkildə yanıb. Hə, hə, hə. Kim? Əhbər adında biri var, qardaşım. Niyə yandı olsun məsələn? Ədavətiniz nə olur? Yox, ondan bizim ədavətimiz yoxdur. Yer sizin şəxs özünüzdür? Bəli. O da yem satır? Yox, yox, yox. Bəs niyə yandı olsun? Qardaşının olan məsələdə indiyacın insanlar açıqlar. Mülk məsələsidir. Hazırda hüquq mühafizə orqanları tərəfindən yanğının baş vermə səbəbləri araşdırılır. Bakının mərkəzindəki küçə və prospektlərdə yol örtüklərinin yenilənməsi və dəyişdirilməsi işləri davam etdirilir. Asfalt örtüyü dəyişdirilən yollardan biri də Neftçilər prospekti və Zərifə Əliyeva küçələridir. Bakı Şəhər Baş Dövlət Yol Polis İdarəsi məsələ ilə bağlı açıqlama yayıb. Bakının mərkəzi küçə və prospektində asfalt örtüyü yenilənir. Bütün hərəkət iştirakçılarının diqqətinə çatdırmaq istəyirik ki, mart ayının 25-dən 26-sına qədər Neftçilər prospekti və Zərifə Əliyeva küçələrində təmir işlərinin aparılmasını nəzərə alıb, mümkün qədər şəxsi minik nəqliyyat vasitələri ilə həmin ərazidə hərəkət etməkdən çəkinsinlər. Daha çox ictimai nəqliyyata üstünlük versinlər. Qurum rəsmisi həmçinin bildirib ki, asfalt örtüyünün dəyişdirilməsi martın 25-dən 26-sı axşam saatlarına qədər davam edəcək. Havalar istiləşdikcə əkin sahələrini suvarmaq lazım gəlir. Amma təəssüf ki, Biləsuvarın bir çox kəndində sakinlər əkin sahələrini suvarmaq üçün su tapmır. Dəfələrlə aidiyyatı qurumlara edilən müraciətlər isə hələ də nəticəsiz qalıb.
Bunu alma getdi. Bunu alsa gəl qavuşandırsan ölü qalmıyor. Hamısı qayıdır dala. Hamısı qayıdır dala. Cəmaət qarışmağa çəkib. Qanından kəsib, heyvanı satıb. Biləsuvarın bir çox kəndlərində əkin sahələri su üzünə həsrət qalıb. Sakinlərin sözlərinə görə bu səbəbdən minlərlə taxıl sahəsi məhv olmaq təhlükəsi ilə üzləşib. Keçən il yazıda bir dəfə bura su verilib və sələn bir il öncə. Ondan sonra bu sahələrə su 100 hektardan yuxarı bu sahədir. Və pilo sələm ondan başqa da sahələr var. Oranda şahidi olarsınız ki, görərsiniz ki, həqiqətən ki, yanvar ayından biz o su idarəsinə təpik döyürük, gedirik, gəlirik ki, bizə su kanal, beton kanalı işlədən biz yerlərimizi suaraq bu vəziyyət alınmasın. Əhmiyyət verən olmadı ki, indiyə kimi də baxıb görürsünüz ki, yanı bir kül oldu. Bundan sonra da yəni burdan heç bir məhsul almaq mümkün deyil. Buradan da gəlirdi bizə su. Baba bu laxtok qırılır. Bu yanı çəkdi bu tərəfi. Bu da görürsən? Qırılır da. Buradan belə gəlirdi. Həmin laxtok bərpa eləyən yoxdur ki, oradan bizə su gəlsin. Torpaq mülkiyyətçiləri deyir ki, dövlətdən maliyyə yardımını da torpağa yatızdırıblar ki, ölkənin taxıl bitkilərinə olan tələbatın ödənilməsində onların da iştirakı olsun. Yəni, yanan təkcə əkin sahəsi deyil, həm də dövlətin maliyyəsidir. Bizim su problemimiz göz qabağındadır. Çay böyrümüzdən axır. Amma bu çayın suyu hara gedir, mən bilmirəm. Əgər bir vedrədirsə, bunu böləq onun hamısına çatsın. Sakinlərin sözlərinə görə su var, ancaq suyun bölüşdürülməsində ədalətsiz yanaşma xüsusi mülkiyyətdə olan torpaqların becərilməsində ciddi problemlərə yol açır. Suyun qıtlığı əsas təşkilatlardadır. Çünki bəzi adam 5 dəfə su arır, biz amma bir dəfə də su aramırız. Bu bizim pay torpaqlarımızdır. İlbəli biz bunu belənçi əkirik, susuzluqdan əkinimiz məhv olur, gedir. Taxıl böhranı, arpa, un böhranı. Çətin olduğuna görə dünyada biz də bu illəri çalışmışıq bu dəşək. Nəticə də suyun olmamandan nəticə də budur. Məsələyə aşağı cürəli su istehsalçıları birliyindən münasibət öyrəndik. Cəmaat fikirləşir ki, onlar nəyə görəsə bağlanıb, qrafik əsasında suarmamız gedir. 10 gün maşın qolunda yuxarı istəyirlər suarılır, sonra keçəcək Canım Muğan kanalına, orada 10 gün biz əkinlərimizi başa vurandan sonra yenə də keçəcək beton kanala da, maşın qoluna keçəcək. Onda həminki dediyiz qatlavan açılacaq, mənim mülkiyyətçilərim həminki su ilə təmin olunacaqlar. Qeyd edək ki, bu ərazilərdən son illər əkin dövriyyəsinə əlavə torpaqlar cəlb edilməsi nəticəsində əkin sahələri genişlənərək 38.900 hektardan 57.216 hektara çatıb. Əkin sahələrinin suvarılması üçün Cənubi Muğan kanalı, Arazın yeni qolu və qismən Bolqarçay su anbarından istifadə olunur. Belə dəyərli tamaşaçılarımız, saatın əsas xəbərlərini təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərləri isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Həmçinin qarşılaşdığınız maraqlı hadisələr yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz gün 24 saatı xidmətinizdədir. Günün əsas xəbər buraxılışı isə saat 20-də efirdə olacaq. İzləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.